Xoş gördük Murtuz kişi. Hoppa! Oy bərəkallah bala, nə səliqəli giriş elədin ocağımıza. Ağsaqqal söhbəti uzatmam radiodur. Qızı ver götürüm gedim. Şadlıq sarayda adamsa hazırdır. Prosto sizdən heç kim gəlməsin də. Toy stolun bir 700 manatdır. Hayfdır. Ə bala, birincisi toy deyil hələ elçilikdir. İkincisi də sənin böyüklərin hanı? Biz bir nəsl adam yığışmışıq evə ki, sizə qız verəcəyik. O da şübhəli. Bu svoloş nə danışır hə? Ağsaqqal, mən 7 vursetdə amonlarla Tom Jerry oynamışam ki, itin zulümünü çəkmişəm ki, burada da indi kimsə gəlsin mənə böyük eləsin, qız alsın. Ə bala, bildimi? Sən bizdən qız almaq üçün gərək birinci bizim nəslin rəğbətini qazanasan. A, sənin nəslinə quzu kəsin. Mən Ursetdə tiyə qutuqayla milyon qazanan oğlanam. Sizin bu boyda nəslinizin rəğbətini qazanan mıyıq? Açığı biz yaxşı bir gün görməmişik. İstəyərdim elə qızı verim sağ biz də bir gün görək. Amma sənin rahat bir 10 ilin var. Niyə? Arvadı gələndə nətər vurdunsa arvad sərdən də maşının altında zarıyır. Bunu bəyətlərlə denən verim dala çıxsınlar, Allah sizə köm olsun, hə. Qaynana, bu əməlli başı qısası aynıdır, başı aynı.